Rahman ve Rahim Allah'ın adıyla. Salam dostlar. Elektronika rubrikasından növbəti bağlamamız kompüteri üçün əməlli RAM platası gəlir. Paket gördüyünüz kimi yığzan bir paketdir və bunun içərisində bir ədəd plata olmalıdır. Keçək birbaşa mətləbə. Bundan öncəki videolarımıza baxsanız, digər RAM platasını görə bilərsiniz və onun qutusu daha etibarlı şəkildə qablaşdırılmışdı. Burada isə baxaq görək vəziyyət nə yerdədir. Bilmirəm ekrandan necə görünür. Bir balaca deformasiya vardır. Bizə isə lazım olan əsas platanın özüdür. Plata zədəsiz, sınıqsız, çatsız vəziyyətdə gəlib çatıb. Üzərində də qeyd olunub. GB 800 MHz-lik RAM-dır və 6400-lük. Bu Intel chipsetli ana platalara gedən platadır və ölçüsü isə tipi isə DDR2 tipli platadır və bu da əsasən köhnə istehsallı kompüterlərdə istifadə olunur və bunlarda Hertz tezlik 800 MHz-dən yüksək olmur və adətən də 2 GB-dan yüksək tapmaq olmur. Belə, bir şey qeyd edeyim. Bu satıcı aliexpress.com səhifəsindən sifariş olunub bu mal və satıcı sırf yaddaş diskləri, əməli yaddaş və sabit yaddaş disklərinin platalarının satışı ilə məşğuldur. Yəni, başqa mallar olmur. Yəni, sırf bu işin peşəkarıdır satıcı və ona görə də bundan almağı məsləhət bildim özüm üçün və həmin satıcının linkini videonun aşağısında qeyd etmişəm. Qiyməti isə indirim kampaniyasından yararlandım və bir qədər ucuz olsun deyə. Nə isə, bu plata Intel chipsetli ana platalara düşəndi və qeyd edeyim ki, AMD və Intel bunlar fərqlidir. Ona görə alarkən bu seçimi etmək lazımdır və RAM elektron ehtiyat hissələri, ümumiyyətlə hər hansı bir mal sifariş etməkdə çətinlik çəksəniz, sizə köməklik etməyə hazırıq və əlaqə vasitələrimiz videonun aşağısında qeyd olunub. Belə, RAM-ın işləyib-işləməməyini də inşallah videonun aşağısında şərh yerində qeyd edərəm. Video haqqında məlumat yerində qeyd edəyəm. Sağ olun, Allah amanında.